Bismillahirrahmanirrahim. Salam əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir. Şübhəsiz verilişinin növbəti buraxılışında hər birinizi xoş gördük. Bugünkü mövzumuz namazı Azərbaycan dilində qılmaq olarmı? Bəzi insanlar hesab edirlər ki, hər bir müsəlman öz namazını ana dilində icra etməlidir. Bu məsələ müxtəlif müsəlman ölkələrində zaman-zaman müzakirə olunub, amma qəbul olunmayıb. Çünki müqəddəs şəriətimizdə namazın ərəb dilində qılınması vacib buyurulub və bütün müsəlmanlar bu məsələdə həmfikirdilər. Amma buna baxmayaraq, yenə də hər bir müsəlmanın öz namazını ana dilində qılmasını iddia edən şəxslər mövcuddur. Buna görə də gəlin, namazın ərəb dilində olmasını vacib edən amillərlə, dəlillərlə tanış olaq. Birinci dəlilimiz namazın təhriflərdən qorunması amilidir. Allah Mütəal Quran-ı Kərimdə əziz Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm haqqında buyurur. Ləqəd kənə ləkum fi rəsulilləhi usvətun həsənə. Peyğəmbər sizin üçün gözəl nümunədir. Əziz Peyğəmbərimiz isə namaz haqqında buyurur ki, namazı mənim qıldığım kimi, mənim icra etdiyim kimi icra edin. Təbii ki, əziz Peyğəmbərimiz namazı Allah təyin edən formada icra edib. Buna görə də namaz gərək Allah tərəfindən təyin edilən şəkildə icra olunsun. Bu baxımdan namazın əsrlər boyu qorunması, qalıcı və davamlı olması, təhriflərdən amanda qalması çox vacib bir məsələdir. Əgər namaz fərqli-fərqli dillərdə icra olunsa, bu zaman namazın sözlərinin azalıb çoxalma ehtimalı yaranar. Namazın təhrif olunmasına zəmin yaranar. Bu da səbəb olar ki, müxtəlif xırafatlar namaza sirayət etsin. Nəticədə bu təhriflərə məruz qalan namaz tədricən öz əsl formasını, yəni Allah tərəfindən təyin edilən formasını, hətta mahiyyətini belə itirə bilər. Aydın məsələdir ki, tarix boyu yaşaması gərəkən hər hansı bir şeyin öz dəyişilməz ölçü və meyarları olmalıdır ki, zaman-zaman təhriflərə məruz qalıb aradan getməsin. Misal olaraq, ölçü üçün millimetr, santimetr, metr, kilometr kimi ölçü vahidləri, çəki üçün qram, kiloqram, ton kimi çəki vahidləri meyar olaraq təyin olunub. Həmçinin namaz üçün də müəyyən meyarlar təyin olunub ki, o meyarlardan biri də məhz namazın vacibi zikirlərinin ərəb dilində olmasıdır. Bu meyarlar olmasa, namaz zaman-zaman təhriflərə məruz qalıb, öz əsl formasını, mahiyyətini itirmək təhlükəsi ilə üzləşər. İkinci dəlilimiz müsəlmanların vəhdət və birliyi amilidir. İslam ümumbəşəri cahanşumul bir dindir və bütün müsəlmanları vəhdət halında görmək istəyir. İnsanların bir-birini başa düşməsi üçün, bir-birləri ilə ünsiyyət qurması üçün vahid dil olmadan belə bir vəhdətin yaranması hardasa mümkün deyil. Namazın fərqli dillərdə icra olunması müsəlman cəmiyyətində belə bir vahid dilin yaranmasına və nəticə etibarilə müsəlmanların vəhdətinə böyük maneə yaratmış olar. Mütəxəssislərin fikrinə əsasən, ərəb dili dünyanın ən əhatəli və zəngin dinlərindən biridir. Bu geniş imkanlara malik olan dil beynəlxalq dil olmağa, bütün müsəlmanların namaz dili olmağa, müsəlmanların vəhdət və birliyinin rəmzi olmağa layiq dildir. Təbii ki, müsəlmanlar üçün bu dilin seçilməsi də hikmətsiz deyildir. O hikmətlərdən biri də məhz müsəlmanların vəhdət və birliyidir. Bütün müsəlmanların vahid bir qibləyə doğru namazlarını qılması da məhz özündə bu vəhdət və birliyi ehtiva edir. Həcc mərasimi zamanı Məkkə şəhərində dünyanın hər bir yerindən müxtəlif millətlərdən ibarət olan 100 minlərlə insan cəmi olur. Bu 100 minlərlə insan öz namazlarını hamılıqla eyni vaxtda vahid bir dildə icra etsələr, namazın və müsəlmanların əzəməti müşahidə olar. Amma əgər orada bütün müsəlmanlar hərəsi öz dilində namazlarını icra etsələr, azan oxsalar, Quran oxsalar, orada çox çirkin,
intizamsızlık, hərcməslik, xaos baş verər ki, bu da müsəlmanların əzəmətinin aradan getməsinə səbəb olar. Müsəlmanların əzəmətinin, vəhdət və birliyinin aradan getməsi isə İslamın hədəfləri ilə uyğun gəlmir. Üçüncü dəlilimiz isə bundan ibarətdir ki, namazın bəzi ibarələrini kamil şəkildə tərcümə etmək mümkün deyil. Qeyd etdiyimiz kimi, dilçilərin, mütəxəssislərin fikrinə əsasən, ərəb dili dünyanın ən zəngin, ən kamil dillərindən biridir. Bu dil incə mətləbləri, dərin mətləbləri qısa və gözəl şəkildə bəyan etmə imkanlarına sahibdir. Allahın vəh dili olaraq seçdiyi dil incə və dərin mətləblərlə dolu ilahi vəhyi gözəl şəkildə, fəsahətli və bəlağətli şəkildə çatdırmaq imkanlarına malik olmalıdır. Bu misyanı öz üzərinə götürə biləcək dil məhz ərəb dilidir. İmam Baqir əleyhissalam ərəb dilinin zənginliyi haqqında buyurur: "Yubayyunul əlsuna və la tubayyunuhul əlsunu." Ərəb dili bütün dilləri bəyan edir, amma digər dillər ərəb dilini bəyan edə bilmir. İmam Baqir əleyhissalamdan nəql olunan bu hədisdə ərəb dilinin zəngin dil olduğu və həmçinin digər dillərin ərəb dilini bəyan etmək qüdrətinə malik olmadığı deyilir. Bəli, namazı digər dillərə tərcümə etdikdə ərəb dilində olan namazın zikirləri öz orijinallığını, təravətini, dərin məna yükünü itirmiş olur. Misal üçün, gəlin namazı başladığımız Bismillahirrahmanirrahim kəlməsinin tərcüməsinə baxaq. Bismillah sözündəki Allah kəlməsi. Allah kəlməsi Allahın xüsusi adı olduğu üçün onu tərcümə etmək mümkün deyil. Misal üçün, Həsən adında bir şəxsə onun adının tərcüməsi olan gözəl adı ilə müraciət etsək, onun xoşuna gəlməz. Düzdür, Həsən sözünün mənası gözəl deməkdir. Amma Həsən sözü xüsusi isim olduğu üçün onu tərcümə edib müraciət etmək düzgün deyil. Allah kəlməsi də Allahın xüsusi adıdır. Və həmçinin Allahın yeganə isimidir ki, Allahın digər sifətlərini, isimlərini özündə birləşdirir. Yəni, Allah isimi Allahın digər sifətlərini, isimlərini əhatə edir. Belə bir geniş məna yükünə malikdir. Düzdür, Allah sözü bizim dilimizin lüğətinə keçdiyi üçün, daxil olduğu üçün bizim dildə adətən tərcümə olunmur. Amma başqa dillərdə bildiyiniz kimi Allah sözü tərcümə olunur. Halbuki Allah sözünü tərcümə etmək, kamil şəkildə tərcümə etmək qeyri-mümkündür. Rəhman və rəhim kəlməsi. Rəhman bağışlayan, rəhim isə mehriban kimi tərcümə olunur ki, bu da kamil tərcümə deyil, naqis tərcümədir. Rəhman Allahın ümumi rəhmətini çatdıran sifətidir. Yəni, Allah bu dünyada həm möminlərə, həm də kafirlərə rəhm edir. Hər bir şey onun lütf və mərhəmətinin əhatəsindədir. Nemət, ruzi, sağlamlıq, xülasə hər bir şey Allah tərəfindən əta olunur. Rəhim isə Allahın xüsusi rəhmətinin xüsusi insanlara şamil olmasını çatdıran bir sifətidir. Yəni, Allahın xüsusi rəhmətinin müəyyən şərtləri üzərində cəm edən insanlara, möminlərə şamil olması. Təbii ki, rəhim kəlməsini mehriban kimi tərcümə edilməsi kamil tərcümə deyildir. Namazın digər sözlərinin də tərcüməsinə nəzər salsaq, təhqiq etsək, qarşılaşdığımız bu çətinliklər daha da dərinləşəcək. Bəzən irad tuturlar ki, ərəb dilində bilməyən şəxsləri ərəb dilində namaz qılmağa məcbur etmək onlar üçün çətinlik və məşəqqət yaradır. Cavabında deyirik ki, gündəlik ehtiyaclarını ödəmək üçün, qarşılamaq üçün onlarla, hətta yüzlərlə xarici terminləri, sözləri asanlıqla öyrənib istifadə edən insanlar üçün namazın sözlərini öyrənmək o qədər də çətin olmamalıdır. Çünki təkrarları çıxsaq, namazda deyilməsi vacib olan sözlər təqribən 20 kəlamdan ibarətdir ki, bunun da öyrənilməsi insan üçün o qədər də çətin olmamalıdır. Dördüncü dəlilimiz isə namazın sözlərinin insan ruhuna xüsusi təsiri olmasıdır. Quran ayələrində forma və məzmun bağlılığı, harmoniya, ahəng var. Namazın hissələrinin, əsas hissələrindən biri də məhz Quran surələridir.
Qur'an surələrini isə orijinaldan oxumaq insanın ruhuna, insanın mənəviyyatına xüsusi təsir edir. Qur'an tərcümə olunduqda isə bu təsiri itirmiş olur. Dini mətnlərdə bu barədə, yəni Qur'anın ayələrinin və surələrinin fəzilətləri haqqında və onların insanın ruhuna, mənəviyyatına təsiri haqqında çoxlu sayda və mötəbər hədislər mövcuddur. Belə ki, İslam Qur'ana yazı deyil, Allahın kəlamı kimi yanaşır. Qur'an oxunan zaman Allah insanla danışır. Bunu misalla izah etsək, biri var insanın telefonla başqa bir şəxslə danışması, biri də var həmən şəxsdən gələn mesajı oxuması. Burada Allah telefonla danışmaq misalındadır, nəinki mesaj oxumaq misalında. Buna görə də Qur'an düzgün şəkildə oxunduqda əslində Allahla insan arasında qarşılıqlı xüsusi rabitə yaranmış olur ki, təbii ki, bu da insanın ruhuna, mənəviyyatına xüsusi təsir bağışlayır. Bundan əlavə, müasir elm adamları da bu həqiqəti təsdiq edir. Hollandiyalı psixoloq Professor Van der Hoffen Allah kəlməsini təkrar etməyin insanlar üzərində təsiri haqqında araşdırma aparıb. O, təqribən 3 il müddətində öz xəstələri üzərində araşdırma aparıb və araşdırmanın nəticəsi, xüsusən psixoloji və ruhu xəstəlikləri olan insanlar üzərində nəticəsi çox ali olub. Bu alimin apardığı tədqiqatlardan sonra gəldiyi nəticə bundan ibarətdir ki, Allah kəlməsini təkrar-təkrar söyləmək ən ağır psixoloji xəstəlikləri müalicə etməyə qadirdir. Onun fikrincə, Allah sözünü təkrar etmək insanın nəfəs almasını stabilləşdirir, sinirlərini sakitləşdirir. O tövsiyə edir ki, ruhi və psixoloji sinir xəstəlikləri olan insanlar gün ərzində 100,000 aralığında bir sayda Allah zikrini təkrar etsinlər. Bəli, aydın olur ki, Quranın sözlərinin, namazın sözlərinin orijinal formasının insan ruhuna xüsusi təsiri var. Və namazın sözləri nə qədər mükəmməl tərcümə olunur olunsun, yenə öz orijinallığını itirmiş olur və öz xüsusi təsirini, insanın ruhuna, mənəviyyatına olan xüsusi təsirini itirmiş olur. Sonda isə, dəyərli izləyicilər, nəzərinizə xüsusi məsələni çatdırmaq istəyirəm ki, bütün bu deyilənlər o demək deyil ki, müsəlmanlar namazın sözlərinə, namazın tərcüməsinə əhəmiyyət vermir. Xeyr, bütün müsəlmanlar namazın sözlərini, oxuduğu Quranın tərcüməsini öyrənməlidir, bilməlidir ki, namaz əsnasında Allahla nə danışdığını bilsinlər. Çünki namaz əsnasında Allahla nə danışdığı bilən insanın ruhu, zehni, fikri Allaha mərkəzlənə bilir. Namaz əsnasında Allahla nə danışdığını bilən və ruhunu Allaha mərkəzləyən insanın namazı quru və ruhsuz olmaz. Əksinə, bu cür namaz insanın mənəvi zirvələri fəth etməsi üçün mərkəb rolu oynaya bilər. Bəli, dəyərli izləyicilər, bununla da bugünkü mövzumuzun, bugünkü verilişimizin sonuna çatdıq. Sağ olun, Allaha əmanət olun. Növbəti verilişdə görüşmək ümidi ilə.